dözdü bu xalqım. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan, zəfər günün mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər. Tökülən o qanlar olmadı hədər. 44 gündə gəldi bu böyük zəfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan, zəfər günün mübarək. Qanlı tarix yazdı, çallı ordumuz. Zəfərlə taclandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz. Artıq Qarabağım çiçəklənəcək. Azərbaycan, zəfər günün mübarək. Dastan yazdı hər zabitin, əskərin. Dağıtdı düşmənin postun, səngərin. Qarşında diz çökdü, mən vur düşmənin. Hər zaman qarşında tir tirəsəcək. Azərbaycan, zəfər günün mübarək. Millərlə şəhidlər, bunca qazilər. Nə də gördüyümüz zafaciyələr. Nə qədər üstündən keçsə də illər. Heç zaman yaddaşlardan silinməyəcək. Azərbaycan, zəfər günün mübarək. Var xalqımın müzəffər sərkərdəsi. Qılıncdan itidir onun kəlməsi. Bəs eyləyər bircə kəlmə deməsi. Dəmir yumruq yenidən birləşəcək. Azərbaycan, zəfər günün mübarək. Zəngilan bizimdir, Laçın bizimdir. Füzuli, Kəlbəcər, Ağdam bizimdir. Xocalı, Xocavənd, Şuşa bizimdir. Düşmən bir də yuxusunda görəcək. Azərbaycan, zəfər günün mübarək. Elxan oğlu deyir, gəlin səbr edək. 30 il dözmüşük, 5 ildə dözək. Yenə də düşmənlər ağıllanmasa, ordumuzu İrəvanda görəcək. Azərbaycan, zəfər günün mübarək. Azərbaycan, zəfər günün mübarək. Şəhidlərin hünərindən zəfər çalan Azərbaycan.